Avropa İttifaqının xüsusi nümayəndəsi İrəvana səfər etdi. Ermənistanda hansı məsələlər müzakirə edildi? Bu barədə az sonra ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Paris sülh sazişinə əngəl törədir. Maskası yırtılan Fransa Ermənistan vasitəsilə məqsədinə çatmağa çalışır. Ümumxalq hüzün günü ilə bağlı paytaxt yollarında məhdudiyyətlər tətbiq olunacaq. Dövlət yol polisi sürücülərə xəbərdarlıq etdi. 400 manata görə dostunu qətlə yetirdi. Yeni il gecəsi baş verən qətlin təfərrüatları bilindi. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Maher Grigoryan Toyvoklarla Azərbaycana sərhədin delimitasiyasını müzakirə edib. Ermənistan rəsmisinin Avropa İttifaqının xüsusi nümayəndəsi ilə apardığı fikir mübadiləsi barədə İrəvan hökuməti məlumat yayıb. Ermənistan baş nazirinin müavini Maher Grigoryan Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvoklarla regional prosesləri müzakirə edib. Bu barədə Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayıb. Tərəflər Ermənistan və Azərbaycan arasında sərhədin delimitasiyasının hüquqi əsasları ilə bağlı müzakirə aparıblar. Həmçinin Ermənistanın sülh kəsişməsi layihəsi, regionda nəqliyyat və kommunikasiyaların bərpası ətrafında da fikir mübadiləsi aparılıb. Amerika Birləşmiş Ştatlarından növbəti dəfə sülh mesajı göndərilib. Belə ki, Dövlət Departamentinin sözcüsü Matthew Miller Azərbaycan və Ermənistanın suverenliyini və ərazi bütövlüyünü dəstəklədiyini bildirib. Biz Ermənistan və Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü dəstəkləyirik. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Matthew Miller brifingdə deyib. Onun sözlərinə görə son bir ildə İrəvan və Bakı ciddi irəliləyişlər əldə edib. Miller tərəfləri bu sürəti saxlamağa və sülh müqaviləsi bağlamağa çağırıb. Ümid edirik ki, Ermənistan və Azərbaycan bir-birinin suverenliyini və ərazi bütövlüyünü tanıyan davamlı sülh müqaviləsi imzalayacaqlar, deyə Matthew Miller bildirib. Vətən müharibəsindən sonra Fransanın erməni pərəs mövqeyi açıq-aşkar Azərbaycana qarşı düşmən kəsilmə səviyyəsinə qalxdı. İş o yerə çatıb ki, rəsmi Parisin dırnaq arası səyləri nəticəsində iki ölkə arasında münasibətlər ciddi şəkildə zədələnib və bu proses davam edir. Məsələ burasındadır ki, Fransanın ölkəmizə qarşı başlatmış olduğu kampaniya heç bir nəticə vermir, bundan sonra da verməyəcək. Vəziyyətin belə olduğunu görən Makron hökuməti öz edə bilmədiklərini Ermənistanın əli ilə sülhə mani olmaqla reallaşdırmağa çalışır. Milli Məclis Fransa Senatının yanvarın 17-sində Azərbaycan əleyhinə qəbul etdiyi qətnaməyə cavab olaraq Fransaya qarşı sanksiyaların tətbiq edilməsi, bu ölkə rəsmilərinin Azərbaycanda hər hansı aktivləri aşkarlandıqda dondurulması, Fransa ilə bütün iqtisadi əlaqələrin dayandırılması, Total da daxil olmaqla bütün şirkətlərinin Azərbaycandan çıxarılmasına dair hökumətə çağırış edib. Bununla yanaşı Xarici İşlər Nazirliyinə tapşırılıb ki, Kanaki, Maohi, Nui və Korsikanın müstəqilliyinin tanınması istiqamətində addımlar atılsın. Beləliklə, son vaxtlar onsuz da gərginləşən Azərbaycan-Fransa münasibətlərinin üstündən tamamilə xətt çəkildi. Görünən odur ki, 30 il vasitəçilik missiyası ilə pərdələnən və artıq vətən müharibəsi ilə Azərbaycanın yaratdığı yeni reallıqla üzünün maskası yırtılan Fransa əsl simasını üzə çıxardı. Bilirsiniz ki, Azərbaycanın beynəlxalq hüququnun aliliyini təmin etməsindən sonra müxtəlif beynəlxalq müstəvilərdə, o cümlədən BMT Təhlükəsizlik Şurasında və digər platformalarda Azərbaycana açıq hücumlar edildi və Azərbaycan hər dəfə Fransanı yerinə oturtdu. Ardınca bilirsiniz ki, separatizmin ayaqda qalması üçün, yəni vətən müharibəsindən sonraki 3 illik dövrdə Fransanın çoxsaylı cəhdlərinin şahidi olduq. O cümlədən Fransa bölgəyə, nəinki bu bölgəyə, bütövlükdə Şərqi Avropa, Mərkəzi Asiya, Qafqaz, Yaxın Şərqi əhatə eləyən və çirkin niyyətlər güdən bir casus şəbəkəsi formalaşdırmışdı. Azərbaycan onu ifşa etməklə eyni zamanda Fransanı başqa bir platformada yerinə yeksan etdi. Prezident İlham Əliyev dəfələrlə Qarabağ sülh danışıqlarının müzakirə predmeti deyil desə də, Fransa artıq ikinci dəfədir ki, qətnamə qəbul edərək Azərbaycanın öz ərazi bütövlüyünü və suverenliyini bərpa etməsini işğal kimi qiymətləndirir. Halbuki bu ölkə dünyanın müxtəlif bölgələrində 50-dən çox dövlətin ərazisini işğal edərək sərvətlərini talayıb, əhalisini uzun illər əsarətdə saxlayıb, insanlar
insanlıq əleyhinə cinayətlər törədib. Rəsmi Paris imza attığı bu vəhşilikləri unutsa da, tarix heç vaxt Fransanın bəşəriyyətə necə qənim kəsildiyini unutmayacaq. Çox təəssüf ki, erməni lobbisinin lokal maraqları, erməni biznesinin korrupsiya yolu ilə əl aldığı Fransa siyasətçilərinin məhz bu cür, belə deyək, pula meyilli və puldan qaynaqlanan qərarları nəticəsində Fransa-Azərbaycan münasibətləri məhz bu cür deqradasiya uğrayıb. Faktik olaraq Fransa artıq Cənub Qafqazda müharibənin himayədarı və sponsor kimi çıxış edir. Azərbaycanın ərazi bütövlüyü və təhlükəsliyini təhdid edəcək addımlar atır. Beynəlxalq müstəvədə Azərbaycanın reputasiyasına ziyan vurmağa çalışır, Azərbaycana qarşı hüquqi addımlar atılmasına çalışır və o cümlədən beynəlxalq təşkilatların qərarlarını təhrif edir və bu istiqamətdə təşviqat aparır. Göründüyün kimi, bütün istiqamətlər üzrə Fransanın Azərbaycana qarşı ikili siyasəti tam dinamika ilə inkişaf edir və bu baxımdan Azərbaycan, düşünürəm ki, yaxın perspektivdə daha qəti addımlar atacaq. Heç kəsə sirr deyil ki, Fransa Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmasını istəmir və belə bir qətnamənin məhz Ermənistanla etimad mühitinin formalaşdığı, münasibətlərin normallaşmasına çalışıldığı ərəfədə qəbul edilməsi təsadüfi ola bilməz. Lakin Fransa nə qədər məkirli planlar qursa da, Cənubi Qafqaz regionunda siyasi sabitliyi poza bilməyəcək. Rusiyaya qarşı qərbdən əvvəlki kimi dəstək görməyən Ukrayna bir tər vəziyyəti idarə etməyə çalışsa da, uzun müddət buna tab gətirə bilməyəcək. Hökumət real təhlükənin qapıda olduğunu anlayır və bununla bağlı tərəfdaşlarına siqnallar göndərir. Ukrayna Təhlükəsizlik və Müdafiə Şurasının katibi Oleksiy Danilov növbəti dəfə qərbdə xəbərdarlıq edib. Qeyd edib ki, indi prosesləri qıraqdan izləyənlər sonra özləri Rusiya ilə vuruşmağa məcbur olacaq. Ukraynada son vaxtlar yeni dalğa səfərbərlik fonunda müharibənin, o cümlədən Ukraynanın sonrakı taleyi ilə bağlı məsələlər dünyanın gündəm mövzusuna çevrilib. Xüsusilə qərbin yardımlarının azaldığı bir vaxtda Rusiyanın intensiv raket zərbələri, Ukraynanın da öz növbəsində Rusiya ərazisinə zərbələr indirməsi və bu qarşılıqlı hücumların fonunda tərəflərin gizli danışıqlara başlaması ilə bağlı xəbərlər beynəlxalq medianın diqqət mərkəzindədir. Ukrayna Təhlükəsizlik və Müdafiə Şurasının katibi Oleksiy Danilov Baku TV-nin Şərqi Avropa bürosuna müsahibəsində ölkəsini gözləyən real təhlükədən danışıb və qərbdəki tərəfdaşlarına ciddi xəbərdarlıq edib. Mobilizasiya nas rozpoçalasya 24-go Ukraynada səfərbərlik 2022-ci ilin fevralın 24-də hərbi vəziyyətin tətbiqindən dərhal sonra başlayıb və bir gün belə dayandırılmayıb. İndi bu prosesi ədalətli etmək üçün bəzi düzəlişlər etməliyik. Silahlı qüvvələrə cəlb edilən vətəndaşlar özləri anlamalıdırlar ki, nə qədər müddətə, hansı şərtlərlə hərbi xidmətə cəlb olunacaqlar və hazırlıq işləri necə aparılacaq. Sadəcə olaraq, insanlar bu qanunun son layihəsini görmədikcə, bəzi şeylərə fərqli fikir bildirə bilərlər. Amma əminəm ki, ilk növbədə Ukrayna silahlı qüvvələrinə daxil olanlar üçün ədalətli bir qanun qəbul ediləcək. Ölkəni tərk edə bilən çağırışların yeri qaytarılmasına gəlincə, başa düşürük ki, başqa ölkənin ərazisində olan şəxs həmin ölkənin qanunlarına tabedir. İstərdi ki, vətəndaşlar özləri geri qayıtmaq haqqında düşünsünlər, amma bunu zorla etmək mümkün deyil. Əgər onlar rəsmi olaraq hərbi təcavüzdən əziyyət çəkən qaçqın kimi həmin ölkənin ərazisindədirlərsə, o zaman həmin ölkənin bu məsələ ilə bağlı qanunvericiliyi işə düşür. Biz hüquqi cəhətdən müdaxilə edə bilmirik. Danilov Avropanı real müharibə təhlükəsi ilə bağlı xəbərdar edib. O həmçinin NATO-ya da ciddi mesajlar ünvanlayıb. Rusiyaya Federasiya zaznaye porazki na territoriyi naşoy Ukrayini. Əgər Rusiya Ukrayna ərazisindəki müharibədə məğlub olarsa, təbii ki, Avropada müharibə olmayacaq. Avropa indiki prosesləri kənardan izləməyə davam edərsə və bizə fəal kömək etməzsə, bu zaman NATO ölkələri Rusiya Federasiyasından vuruşmağa məcbur olacaqlar. NATO-dakılar, qərb indi vaxtında qərar verməsə, sonra gec olacaq. Onlar tələsməlidirlər. Onsuz da kifayət qədər vaxt itiriblər. Rusiya ilə gizli danışıqlar barədə deyilənlərə gəlincə, bu yalandır. Biz Putinin başlıq etdiyi Rusiya Federasiyası ilə heç bir danışıqlar aparmırıq. Danışıqların aparılması üçün Ukrayna Prezidentinin sərəncamı ilə müvafiq səlahiyyətlər verilmiş danışıqlar qrupu yaradılmalıdır. Ukrayna Təhlükəsizlik və Müdafiə Şurasının katibi Amerika Birləşmiş Ştatlarının yardımının ləngiməsinə də toxunub. O, gecikməni Birləşmiş Ştatların daxilindəki proseslərlə əlaqələndirib. Amerika Birləşmiş Ştatlarının yardımı tamamilə dayandırılmayacaq.
onların öz daxili məsələləri var. Seçki dövrünə qədəm qoyublar. Amma əminəm ki, onlar bizim xeyrimizə olacaq bir həl tapacaqlar. Biz mütləq bütün ərazilərimizi 1991-ci ildəki sərhədlər daxilində qaytaracağıq. Çünki bu, bizim konstitusiyamızın əsasıdır. Yeganə tələb olunan vaxt məsələsidir. Rusiya Federasiyasına gəlincə, qərb ölkələri Rusiyanın dağılmasına hazırlaşmalıdırlar. Rusiya Federasiyası indiki formada olmayacaq. O, mütləq dağılacaq. Bunu qərb də, Rusiyanın qonşuları da bilməlidir. Rusiya Federasiyasının 100 illik dövrü başa çatıb. Süni bir qurumdur. Onun ərazisində Ruslarla, Rusiya ilə heç bir əlaqəsi olmayan çoxlu xalqlar yaşayır. Bu xalqların dini, dili, adət-ənənələri və s. Rusiyadan fərqlidir. 1917-ci il inqilabından sonra onlar zorla ilhaq edilərək bu bataqlığa düşüblər. Oradan xilas olduqda isə müstəqil İçkeriya, müstəqil Dağıstan, Tatarıstan və bir çox başqa müstəqil ölkələr yaranacaq. Son vaxtlar müharibənin Rusiya ərazisinə keçməsinə toxunan Oleksey Danilov qonşu ölkəyə zərbələrin daha da sərt davam edəcəyini bildirib. Rusiya ərazisində yerləşən hərbi obyektlərin dağıdılmasına gəlincə, onlar bizim üçün real hədəfdir. Onları mütləq məhv edəcəyik. Biz ən çox dənizdə, cəbhənin qara dəniz cinahında uğur qazanırıq. Bu il qüvvələrimizin mühüm hədəfi işğalçılar üçün çox vacib vəzifəni yerinə yetirən A-50 təyyarəsini məhv ediblər. Onların yalnız bir neçə belə təyyarəsi var. Biz mülki əhali ilə müharibə aparmırıq. Bunlar yalnız hərbi obyektlər olacaq. Qeyd eləyək ki, son vaxtlar Xarkovda daxil olmaqla Ukraynanın cənub və şərqində havaların sərt şaxtalı keçməsinə baxmayaraq döyüşlər şiddətlənib. Bakunyusa baxırsınız. 20 yanvar Ümumxalq Hüzün Günü ilə əlaqədar bəzi küçə və prospektlərdə nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulmaqla istiqamətlər dəyişdiriləcək. Bu barədə Dövlət Yol Polis İdarəsinin sürücülərə müraciətində vurğulanıb. Qeyd olunub ki, yanvarın 20-sində səhər saat 8:00-dan mərasim qutarana dək Parlament prospekti ilə kəsişən birləşən küçələrdə avtomobillərin hərəkəti tam məhdudlaşdırılacaq. Hərəkətin məhdudlaşdırılması 20 yanvar faciəsi qurbanlarının xatirəsini yad edənlərin rahat, fasiləsiz və təhlükəsiz hərəkətinin təmin olunması məqsədi ilə həyata keçirilir. Bununla əlaqədar olaraq Mikayıl Müşfiq küçəsi və Hüseyin Cavid prospektinin kəsişməsi, Mikayıl Müşfiq dairəsi ilə Mətbuat prospektinin kəsişməsi, Mehdi Hüseyin küçəsi teleteatr binasının qarşısı, İzzət Nəbiyev, Əbbasqulu Abbaszadə küçələrinin kəsişməsindən, yəni Milli Məclisin inzibati binasının arxa hissəsindən Parlament prospekti Şəhidlər Xiyabanı istiqamətinə bütün nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılaraq istiqamət dəyişdiriləcək. Bu istiqamətdə şəxsi avtomobillərdən mümkün qədər az istifadə edilməsi, ictimai nəqliyyata üstünlük verilməsi tövsiyə olunur, deyə məlumatda qeyd olunur. $400 pul bir dostun öldürülməsinə, digərinin isə 16 il azadlıqdan məhrum olmasına gətirib çıxarıb. 3 il əvvəl dekabrın 31-də baş verən cinayətin təfərrüatları sıradakı materialda. Dostunu 400 manat borcuna görə qətlə yetirən Asim Nəcəfovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. 2021-ci il dekabrın 31-də Səməd Vurğun şəhərindəki 116 saylı binanın zirzəmisində 1989-cu il təvəllüdlü Şahmar Balayevin meyti aşkarlanıb. Bundan təxminən 5-6 saat sonra 20-ci polis bölməsinə gələrək könüllü təslim olan 1988-ci il təvəllüdlü Asim Nəcəfov cinayət törətdiyini etiraf edib. İstintaqla müəyyən edilib ki, Asim Nəcəfov sinif yoldaşı kimi uzun müddət dostluq etdiyi Şahmar Balayevə 2018-ci ildə borca 400 manat pul verib. Dəfələrlə pulunu geri tələb etməsinə baxmayaraq, sonuncu borcunu qaytarmayıb. Hər dəfə onu və ailə üzvlərini nalayıq ifadələrlə təhqir edib. Buna görə dekabrın 31-də saat 12 radələrində yaşadığı mənzildən o bıçağını götürüb Səməd Vurğun şüşəsindəki 116 saylı binanın 7-ci blokunun zirzəmisinə gəlib. Yuxudan oyanan Şahmar Balayevin başına və qollarına əvvəl bıçağın dəstəyi ilə zərbələr vurub. Onun sinəsinə və bədəninin digər nahiyələrinə çoxsaylı zərbələr indirib. Asim Nəcəfov Şahmar Balayevi qəsdən öldürüb.
İş üzrə dindirilmiş Asim Nəcəfov bildirib ki, Şahmar Balayev ilə orta məktəbdə birinci sinifdən bir yerdə oxuyublar. 2018-ci ilin sentyabrında Türkiyədə olduğu zaman Şahmar zəng edərək anasının xəstə olduğunu söyləyib. Ondan borca 500 manat pul istəyib və həmin məbləği 15-20 günə qaytaracağına söz verib. Onun tapşırığı ilə anası Şahmara 400 manat pul verib. Bir aydan sonra zəng edəndə dostu pulunun olmadığını deyib, onu və ailə üzvlərini söyüb. Şahmarın davranışından əsəbləşib və yaxın zamanda Bakıda görüşüb danışacaqlarını deyib. 2021-ci ilin noyabrında Bakıya qayıdıb. Şahmar əvvəl pulu qaytaracağını söyləsə də, sonra kobud şəkildə vermirəm deyərək söyüş söyməyə başlayıb. Dekabrın 31-də anasının səhhəti qəfildən pisləşdiyindən təcili tibbi yardım stansiyasına zəng edib. Həkimlər anasını müayinə edib dərmanlar yazıblar. Saat 12 radələrində öz otağında saxladığı bıçağı götürüb evdən çıxıb. Şahmarın yaşadığı ünvana çatanda birbaşa binanın 7-ci girişinə daxil olub. Zirzəminin qapısının açıq olduğunu görüb, pilləkənlə aşağı düşüb. Girişdən sağ tərəfdəki otağa keçib, Şahmarın yatdığını görüb. Gödəkçəsindəki bıçağı çıxardıb, dostunun çiyninə və qoluna zərbələr vurub. Məqsədi Şahmarı yuxudan oyadıb, son sözünü demək. Ardınca da onu bıçaqla vurmaq olub. Zərbələrdən sonra oyanan Şahmar əl qol atıb, onu söyməyə başlayıb. Bıçağın tiyəsini açaraq əsəbi vəziyyətdə onun kürəyinə və sinəsinə xəsarətlər yetirib. Məhkəmə iclasında Asim Nəcəfov ittiham üzrə özünü qismən təqsirli bilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Asim Nəcəfov 16 il müddətinə azadlıqdan məhrum olunub. Qohumlar arasında yaranan mübahisə qətlə bitib. Belə ki, qaynatasının həyatına son qoymaq istəyən şəxs özü öldürülüb. Ötən gün Saray qəsəbəsində baş verən hadisənin təfərrüatlarını təqdim edirik. Abşeron rayonunda qətl hadisəsi baş verib. Hadisə Saray qəsəbəsi Heydər Əliyev prospektində qeydə alınıb. Elvin Ələkbərov qətlə yetirilib. Onu qətlə yetirməkdə şübhəli bilinən qaynatası Tahir Tahirov saxlanılıb. Əldə etdiyimiz məlumata görə Elvin Ələkbərov əlindəki bıçaqla qaynatasının evinə gəlib və onu bıçaqlamaq istəyib. Qaynatası isə həmin bıçağı alaraq Elvin Ələkbərovu qətlə yetirib. O elə hadisə yerindəcə dünyasını dəyişib. Biz burada qonşu olmuşuq neçə illərdir. Seyid kişi ilə də biz tam bir 20 ilin qonşusuyuq. Mən Elvinlə də yəni çox yaxşı münasibətimiz olub. Qonşu olmuşuq. Bir yerdə məşq etmişik, bir yerdə pul oynamışıq ta uşaqlıqdan. Belə sonda belə bir problem olmayıbdı. Hardasa bir 3 il belə mən bildiyim qədər 3 il olar deyə bilirlər. Heç problem işləmişəm, nəsə olsun aralarında, nəsə belə bir sorun olsun. Normal. Yəni o günlərdə bacısının xeyir işi idi. Orada görüşdük, ondan qabaq burada görüşdük, bir saat yarım söhbət elədik. Ta keçmişdən, uşaqlıqdan, bu günə kimi, nə tərdi, necədir. Dəm qazı adlanan bəla can almaqda davam edir. Belə ki, Lənkəranda ər və arvadın meyitləri yaşadıqları evdə yaxınları tərəfindən aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Lənkəranda dəm qazı 2 nəfərin həyatına son qoyub. Bədbəxt hadisə rayonun Göyşaban kəndində baş verib. Kənd sakini 57 yaşlı Murad Cəfərov və onun həyat yoldaşı 52 yaşlı Bənövşə Cəfərova yaşadıqları evdə ölü vəziyyətdə tapılıblar. Onların hamam otağında dəm qazından zəhərlənərək öldükləri bildirilir. Biz hələ bu kətdə idik. Xəbər gəldi ki, yəni ki, 2 nəfər dəm qazından boğulub öz həyatında. Kişi özü biraz nasaz idi. Yoldaşı da gedib ki, simizdirib eləyəndə belə, bunlar olublar. Da evdən də başqalarının xəbəri olmadı, uşaqların xəbəri olmadığına görə bir də xəbər çatdı ki, bunlar ikisi də şey, dəm qazından boğulublar. Gəldi, o da oradan əl vurmadı. Meyitlər aidiyyatı üzrə təhvil verilib. Qeyd edək ki, Murad Cəfərov dövlət idarələrinin birində mühafizəçi işləyirdi. Bənövşə Cəfərova isə evdə qadın olub. Onlar yerli sakinlər arasında yaxşı, nümunəvi bir ailə kimi yadda qalıb. Faktla bağlı araşdırma aparılır. Elə Lənkərandan söz düşmüşkən, qar yağdı da bitdi də, lakin onun fəsadları Lənkəran sakinlərini əməlli narahat edir. Belə ki, səkilərin təmizlənməməsi bir yana, ağacların sınan budaqları yolları keçilməz hala salıb. Adiyyatı qurumun yaranan vəziyyətə münasibəti nədir? İzləyək. Yo,
Yollar bərbad vəziyyətdədir. Hamısı ağaclar sınıblar, tökülürlər küçələrə. Adamlar, mən özüm burada neçə iki dəfə yıxılmışam. Çıxmışam çölə, vəcə gəlmir, az qalırsam. Çıxırsam çölə, yerimək mümkündür. Budaqlar yolları tutublar. Qar bir yandan sular axırca keçmək, yerimək mümkündür. Bu budaqlar biabırçı vəziyyətdədir. Bizdə evdə qazın turbası sındı neçə gün. İşıq da yanmadı, qaz da indi yanır. Bəli, bəli, əziyyət çəkilir. Bəli, yollarda əziyyət çəkilir. Yağışlar zaten hamısı qırılıb. Yollar zaten bərbat vəziyyətdədir. Bu ağaclara baxdığında budanır bilər. Budanır olsa geç, yolun üstünde de tökülməzdir. Bu kadar şehre de ziyan dəyməzdir. Şehrin bütün yaşılarını getdi. İri gövdəli ağaclar və şam ağacları, yıxılan ağaclar tədricən aradan götürülür. 2 gün ərzində müəyyən işlər görülmüşdür. Hal-hazırda işlər davam edir. Amerika Birləşmiş Ştatlarına məxsus təyyarə Bakıya təcili iniş edib. Heydər Əliyev Beynəlxalq Aeroportundan bununla bağlı açıqlama verilib. National Airlines aviya şirkətinin Siyan İstanbul reysini həyata keçirən hava gəmisinin kapitanı texniki səbəbdən Heydər Əliyev Beynəlxalq Aeroportuna təcili iniş sorğusu göndərib. ABŞ aviadaşıyıcısının təyyarəsi yerli vaxtla saat 07:23-də Bakı havalimanına təhlükəsiz iniş edib. Hazırda yaranmış texniki nasazlığın aradan qaldırılması məqsədi ilə bütün lazımi tədbirlər görülür. Paytaxtın Xətai rayonu Gəncə prospektində yerləşən 9 mərtəbəli yaşayış binasının liftdə vətəndaşları köməksiz vəziyyətdə qalıblar. Müraciət əsasında Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri dərhal əraziyə cəlb olunublar. Məlum olub ki, elektrik enerjisinin kəsilməsi səbəbindən yaşayış binasının lifti 6-cı mərtəbədə dayanıb və ikisi az yaşlı olmaqla 3 nəfər vətəndaş liftdə köməksiz vəziyyətdə qalıb. Xilas edicilər xüsusi alət və avadanlıqlar vasitəsilə liftin qapısını açaraq köməksiz vəziyyətdə qalan sakinləri xilas ediblər. Belə dəyərli izləyicilərimiz, ölkədə, eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Sizsə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızda da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabil yayımında Aztelekom, Baktelekom və Sisinet-də 10-cu, Connect TV-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda bizə baxa bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.